Azərbaycan musiqisi, Azərbaycan bədii yaradıcılığının zəngin irsi ta qədimlərə qədər gedib çıxa bilir. Dahi Üzeyir Hacıbəyovun Vətən uğrunda jurnalının ikinci və üçüncü nəşrləri 1945-ci ildə Sovet Azərbaycanın Çiçəklər Cəsarəti Başlığı adlı mədəniyyətində bildirmişdi ki, Azərbaycan mədəniyyətinin tarixi çox zəngindir və çox qədimə qədər gedib çıxa bilir. Və çox uzatmadan bir fikirdən, Üzeyir Hacıbəyovun bir müdrik fikri ilə mən yekunlaşdırmaq istəyirəm öz çıxışımı. Bildirir ki, Azərbaycan musiqisini təhrif eləmək, onları dəyişdirmək cinayətdir. Mən buradan gənclərimizə səslənmək istəyirəm. Özüm də bir gənc olaraq biz öz musiqimizi təbliğ eləyək hər yanda. Musiqimizin şahı olaraq, az öncə Qorxmaz qardaşım da bildirdi ki, musiqimizin şahı olan muğamımızı təbliğ eləyək. Baxmayaraq ki, müasir dövrümüzdə Elmin Məlifin sözünə qövvət olaraq bir çox janrlar artıq mövcuddur, amma bu janrların da qaynaqlandığı bir yer var ki, bu da bizim muğamımızdır. Bugün həmin o muğamı da biz dinləyəcəyik və bizim gənclərimizin ifasında, onların müşahidində biz həmin muğamları dinləyəcəyik. Bugün bizlərə, bizdən öncəki nəsillərdən gəlib çıxmış muğamı biz öz günümüzdə saxlamalıq və bizdən sonraki nəsillərə də bizə gələn formada çatdırmalıq, onları təhrif eləyərək yox. Çox sağ olun, başlayın, sağ olun.